bizə hələ də qorxu ilə 400 manatdan pul tələb edir. Pulunu verməsəz, aqrobanınızı ləğv edirəm. Biz ona deyirik ki, biz bura bu qədər xərc qoymuşuq, 300 minə yaxın xərc qoymuşuq bura. Bütün əlimizdə olanı banka gedib ipoteka ilə bura pul qoymuşuq, əziyyət çəkmişik. Niyə bilirsən, aşağı elə biraz, bizim o qədər pulumuz yoxdur. Dedi ki, yox, 20 min son, hektarı 400 manatdan. Kanalımıza müraciət edən Bərdə rayon sakini Rəşid Məmiyev bildirir ki, 2019-cu ildə Ekologiya və Təbii Sərvətlər Nazirliyinə müraciət edərək 50 hektar torpaq sahəsini götürüblər və orada fındıq qoz ağacları əkiblər. Şikayətçi deyir ki, hazırda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Regional Ekologiya İdarəsinin yeni təyin edilmiş müdürü Qalib Həsənov onlara ya hektarına görə 400 manat vermələrini, ya da ki, ağacları yerindən çıxaracağını və ərazidə əkinə icazə verməyəcəyini deyib. O, bununla bağlı aidiyyatı qurumlara müraciət etsə də müraciətinə baxılmayıb. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Daha ətraflı şikayətçinin öz dilindən eşidir. Mən Bərdə rayon Şirvanlı kənd sakini 2019-cu ildən Ekologiya Təbii Sərvətlər Nazirliyindən 50 hektar aqrobat götürmək üçün boş torpaq sahəsi müraciət eləmişəm. Onlar da tam təmənnasız o torpaqları bizə veriblər. Biz həmin ərazilərdə bütün aqrotexniki qulluqlar edib, qoz, fındır və digər meyvə ağacları əkmişik. Həmin ərazinin 44 hektarını aqrobat salmışıq. Və Qalib Həsənov təzə regional müdür gəlmiş. Birisi, heç meşə ilə aidiyyatı yoxdur, ekologiya, ixtisası ekologiya deyil, ticarətçidir, səhv edəməmsə. Gətirib təyin ediblər ekologiyaya ki, ekologiyanı bərpa edər. Amma tam əksinə, gələn gündən başladı nar bağını, palıq bağını şumlatdırdı, hektara 400 manatdan satdı. Əlavə Kürt çayına, bu suyun tapılmayan vaxtında nasosları qoydurub, orada bostan əkdirir. Bizim də ağacımızı məhv elətdirir. Bizə hədə qorxu ilə 400 manatdan pul tələb edir. Pulunu verməsəz, aqrobanınızı ləğv edirəm. Biz ona deyirik ki, biz bura bu qədər xərc qoymuşuq, 300 minə yaxın xərc qoymuşuq bura. Bütün əlimizdə olanı banka gedib ipoteka ilə bura pul qoymuşuq, əziyyət çəkmişik. Niyə bilirsən, aşağı elə biraz, bizim o qədər pulumuz yoxdur. Dedi ki, yox, 20 min son, hektarı 400 manatdan. Bizim katastrımız əvvəlki müdürün vaxtında səhv olunmuşdu. Müraciət elədi ki, həmin katastrı dəyişin. Həmin katastrı dəyişmək əvəzinə təzədən əmr verir ki, 20 min söhbətindən sonra, 20 min üyə verməyəndən sonra başladık əmr verməyə ki, sizin yeri ləğv edirəm. Bizdə də çıxarışdır. O adam hələ bizə də maraqlıdır ki, çıxarışı necə ləğv edir. 14 hektara yaxın fındıq bağını tamamilə məhv edib, qoz bağının 20%-ını məhv edib tamamilə, yerdə qalan da ki, öz gücümüz hesabına saxlamışıq. Dalaşa-dalaşa, güləşə-güləşə, texnika imkan vermir. Bağa girməyə, meşə gözətçilərinə tapşırıq verir, uçaskalara tapşırıq verib ki, əgər ona texnika girsə, hamısına akt yazın, cərmə yazın. Bu cərmə sözünü də eşidən vətəndaşlar heç kim qorxusundan ora girmir. Bu, dövlət məmurudur, yoxsa reyk etdi, biz bunu başa düşə bilmirik. Bu, neynəmək istəyir, fikir nədir? Hədə qorxu ilə pul tələb edirik, hüquq mühafizə orqanlarına şikayət edirik, baxan yoxdur, ölçü götürən yoxdur. Cənab Prezidentimiz iməcilik keçirdir. Həkimlər, müəllimlər ağac əkir. Biz öz cibimizin puluna, öz şəxsi və sakimiz hesabına ağac əkmişik. Qalib Həsənov ağacları qorutmaqla məşğuldur. Əksinə, meşədə olan digər ağacları da kürütdürüb, yerinə qarpız bağları saldırır. Mən buradan üzrümü tuturam cənab prezidentimizə, Mehriban xanıma. Xahiş edirəm ki, bu həddini aşmış, haramlanmış bu məmurun qarşısını alsınlar və bizə kömək eləsinlər. Biz kiçik sahibkarlıqla məşğul olmaq istəyirik. Bu təzə gəlmiş məmur İmkan vermir, deyir, mən verdiyim pulu çatmalıyam. Kimdir təzə gələn? Qalib Həsənov. Nə işini işləyir? Regional müdürü gəlir. Canınıza bəla gəlir. Xahiş edirəm cənab prezidentimizdən bu məmur haqqında ölçü götürülsün. Bu əlimizdə olan faktlar baş prokurorluğa göndərmişik. Bunun haqqında cinayət işi açılsın və haqqında hüquqi tədbir görülsün. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.